Keçen hutbədə biz qeyd etdik ki, Allah Teala Ma'arud surəsinin 19 və sonrakı ayələrində əsl namaz qılanların xüsusiyyətlərini vurğulayır. Allah buyurur, hər kəs namaz qılan deyil. Hər namaz qılana namaz qılan deyilməz. Ona görə də bəzi namaz qılanlara Allah buyurur, onlara vay olsun. Maun surəsində Allah Teala buyurur, vay olsun bəzi namaz qılanlara. Sonra onların xüsusiyyətlərini vurğulayır. Ma'arud surəsində Allah Teala buyurur, insanlar təbiətən tamakardılar. Sonra xüsusiyyətlərini deyir. Tamakar insanlar bir şeyi əldən verəndə bərk narahat olarlar. Nəsə əldə eləyəndə, nəyəsə malik olanda bərk ondan yapışarlar. İlləl musallin, namaz qılanlardan başqa. Allah buyur, namaz qılan belə olmaz. Namaz qılan tamakar olmaz. Hansı namaz qılan? Xüsusiyyətlərini deyir. Keçən həftə bir xüsusiyyətini qeyd etdik. Keçən xütbəmizdə. Dedi ki, Allah buyurur ki, onlar namazlarında diqqətlidirlər. Namazlarını vaxtı-vaxtında qılarlar. Səbəbini də biraz izah etdi. Dedi ki, əgər bir insan çalışırsa, namazını vaxtında qılsın, bu o deməkdir ki, o bütün işlərini namaza görə tərk etməyə hazırdır və tərk edir. Çünki bir gün xəstəxanada olar, bir gün işdə olar, bir gün evdə televizor qabağında oturub, dincələndə vaxt, namazın vaxtı olar. Bütün bunlar, bu vaxtlarda bu şəxs namazını üstün tutur. Bu, önəmli bir məsələdir. Həyatda bunun üçün birinci məsələ Allahla danışmaqdır. Belə də olmalıdır. Birinci xüsusiyyəti budur. Əsl namaz qılanın. Və Maun surəsində ki, Allah Teala namaz qılanlara vay olsun deyir, orada hansı namaz qılandan söhbət gedir? Birinci xüsusiyyəti budur. Onlar namazını vaxtı-vaxtında qılmazlar. Namazlarında səhlənkar olarlar. Namazlarına səhlənkar yanaşarlar. Görübsüz də, orta məktəbdə də görübsüz, ali məktəbdə oxuyanlar da görüb, tələbəli illərində tələbələri üç qismə bölmək olar. Bir dəstəsi elə kitabı götürür, gedir sinifə, gəlir, atır o mizin üstünə, uzanır, istirahatını eləyir, hərdən biraz baxır ona, yenə gedir dərsə. Qismi belədir. Orta məktəbdə də belədir, ali məktəbdə də belədir. İkinci qism tələbələr isə, yox, gedirlər məktəbə, diqqətləri müəllimdədir, dinləyirlər, qeydiyyat götürürlər, gəlirlər, oxuyurlar. Üçüncü qism tələbələr isə azlıq təşkil edir, onlar bütün vaxtlarını dərslərinə sərf edirlər. Onlar üçün önəmli dərsi dərsdir, dərsi vaxtı-vaxtında dərsdə olurlar, dərsi əvvəldən axıra qədər dinləyirlər, lazım olan qeydiyyatı götürürlər və dərslərini hazırlayırlar, hətta əlavə kitablar da oxuyurlar. Möminlər də belədir. Bəziləri birinci qism kimidirlər, birinci dəstə möminlər. Gələr, namazdır, namazın indi nə vaxt ürəyi istəsə onu da qılar. Nastıraya inəyəndə namaz qılar. Bu, ürəyə qalsa, bu, ürək gündə bir şey istəyir. O, ürəyə sən istiqamət verməlisən. O, ürək sənə istiqamət verməməlidir. O, sənə cəhət göstərməməlidir. Allah Teala buyurur, əsl namaz qılan, o namaz qılandır ki, onun birinci xüsusiyyəti budur ki, o vaxtında namazını qılar. İkinci xüsusiyyəti isə, وَالَّذِينَ فِي أَنْوَالِهِمْ حَقٌّ مَعْلُومٌ لِلسَّائِلِ وَالْمَحْرُومِ Onların mallarında digərlərinin haqqı var, məlum haqqı vardır.
O haqqı onlar dilənçilər və məhrumlar üçün görürlər. Pul qazanır, ruzi qazanır, Allah ona sərvət yetirib, o məhrumların haqqını orada görür. Gərək ona başa salasan, deyəsən, hər dəfə təkid eləyəsən, yox. O deyir ki, mən ayda filan qədər pul qazanıram, onun filan faizi kasıblarındır, məhrumlarındır. Allah buyurur ki, əsl namaz qılanın xüsusiyyəti budur, digər bir xüsusiyyəti budur. Öz qazandığında kasıbların haqqını görər, imkansızların payını görər. Pay ayrı-ayrı olaraq, haqqın məlum, onun üçün özdə məlumdur bu, haqqı ayırıb. Bu ayədə Allah Teala bir neçə önəmli məqama toxunur. Ümumiyyətlə, Qur'an-ı Kerimdə harda namazdan söhbət gedirsə, böyük əksər ayələrdə dərhal ondan sonra zəkatdan söhbət gedir, sədəqədən söhbət açılır. Deyir, namaz qılarlar, vaatuz zəkat, zəkat verərlər, sədəqə verərlər, ya vacib zəkatı verərlər. Baxın, bir adətkərdə dindar var. Allah eləməsin, bizim namazımız adət üzündən olsun. İnsan adət eləyə bilər namaz qılmağa. Bir də var ki, yox, şuurlu namaz qılmağa var. Sənin namazın şuurludur. Fərqi nədir? Baxın, biz çay içirik. O qədər bizdə bu cəmiyyətdə çay içmək adiləşib, artıq dadına görə çay içənlər azdır, elə adına görə içirlər. Bekarçılıqdır, oturaq nə edək? Bir çay içək. Adət olub. Ona deyirlər, adətkərdəyik. Nə qədər bunun indi susuzluğu var, o çaya daxildən tələbatı var, o artıq o qədər də önəmli deyil. Namaz bəzən adət üzündən qılınır. Adət eləmişik. Allah eləməsin, belə olsun. Namaz bizim adətimizə, vərdişimizə çevrilsin. Fərq harda görünür, bilinir? Şuurlu qılınan namaz, insana təsir eləyir, müsbət təsiri qoyur. Yəni, namazdan öncəki vaxtınla namazı qılıb qutarandan sonraki vəziyyət o halın dəyişir. Fərq eləyir. Bir insan ki, namaza başladı, namazı qıldı, qutarandan sonra bir mənəvi rahatlıq hiss etmədi, təskinlik tapmadı, o narahatlıqları ki, var idi içində, daxilində, qismən də olsa aradan qalxmadı, bu namaz onun üçün adətdir. Siz fərz eləyin, sizin başınız ağrıyır, bir dərman atırsınız. O dərman o ağrını aradan qaldırır. Bir budur, dərman ağrını aradan qaldırdı. İndi işim yoxdur, həqiqətən müalicə etdi, yoxsa müvəqqəti olaraq qaldırdı. Bir də var ki, o həkim deyir, dərman atmalısan. O sənin üçün dərd olub o dərman. Ay, vaxtı gəldi, o dərmanı mən atım. Dərmanı qəbul eləyim. O artıq sənə yükdür. Namaz ya elə yükdür sənə, ya da yox, yükü aradan qaldırır, dərdi aradan qaldırır. Necədir? Namaz qılanda sən o ağrı ki, narahatlıq ki var sənin içində, o aradan qalxır ya yox. Əgər o narahatlığı aradan qaldırırsa, sən rahatlaşırsansa mənəvi baxımdan, və qüssəli idin, kədərli idin, biraz məyus idin, onları aradan qaldırırsa, diqqətini Allaha yönəldirsə, bu əsl namazdır. Ya yox deyirsən, bir yükdür, bu yükü də elə bitər. Ona görə də təxirə salırsan da, çünki yük hiss edirsən onun üstündə. Onu çıxış yolu bilmirsən. Əgər başın ağrıyırsa, necə çalışırsan, tez dərmanı əldə eləyəsən, dərmanı atasan ki, ağrın aradan qalxa. Namaz sənin üçün elə olmalıdır. Vəstə'inu
bis-sabri ve's-salah ve innaha lekebiretun illa alel-hâşi'in. Namazdan ve oruçtan kömek alın, sabirden kömek alın. Namaz, oruç aşiklerden başkaları için çok ağırdır. Aşık olmasan, eşk seni çekmelidir. O sende eşk yaradır. Eşk de sende namaza məhabbet yaradır. Namaza seni şövk edir. Namaza sara seni aparır. Allah buyurur, diğer bir əlaməti, namaz həqiqətən də adətkərdə olubsan namazda, adət elibsən ya yox, vərdişvə çevrilib ya yox, əlaməti budur ki, sən gərək insanlarla əlaqə saxlayasan, insanlara dayaq olasan. Ona görə deyir ki, namaz qılın, əqimus sala və atuz zəkə. Namaz qılın, sədəqə verin, zəkat verin. Yəni, həqiqətən də bir insan namazın mənasını, mahiyyətini dərk eləyibsə və ona namaz təsir edirsə müsbət mənada, həqiqi namaz qılırsa, o artıq düşünər ki, mənim ətrafımdakı acdır ya yox, mənim ətrafımda ehtiyacı olan adam var ya yox, mən nə edə bilərəm insanlara, nə kömək edə bilərəm? Avtomatik olaraq bunda bu hisslər oyanacaq. Niyə? Çünki bu Allahı ilə danışır, Allah'a sığındı, istəyir ki Allah'ın bəndələrinə bir iş görsün. Allah çünki bir iş görə bilməzsən. Allah Quran-ı Kerimdə deyir ki, mənim dinimə kömək eləyin. Bəndələrimə kömək eləyin. Allah'a ki, kömək eləyən mərük. Ayələr də hətta keçir, in tənsurullah yansurukum, Allah'a kömək etsəniz, Allah sizə kömək edər, yəni Allah'ın dininə kömək etsəniz, Allah'ın bəndələrinə kömək etsəniz. Təbii namaz, həqiqi namaz, səni insanların içinə qaytarar, cəmiyyətə qaytarar. Görübsüz insanlar var, deyir ki, mən namazımı qılam, mənim nə işim var başqaları ilə. O əslində namaz qılmır, o özünü aldadıb, o cəmiyyətdən təcrid olub. O namazın həqiqətən də adət üzündən qıldığını işarə edir. Nətər yəni cəmiyyətlə nə işim var? Allah deyir ki, əsl namaz qılan həm Allahla danışa Allah ibadət edir, həm də cəmiyyətin məhrum, imkansız təbəqəsində dayaq olar. Cəmiyyətin dərdi onun dərdi olar. Allah bizi təcrid olmaqdan qoruyur, saxlayır. Əllamə Təbatabai Əl-Mizanda Əl-İmran surəsinin 200-cü ayəsinin təfsirində, sonuncu ayəsinin təfsirində bəhslər açır. Deyir, bəzi filosoflar deyir ki, insan ictimaiyyətdədir, ictimai bir varlıqdır, amma mühtac üzündən ictimaidir. Yəni, insanların bir-birinə ehtiyacı var deyə onlar ictimai bir varlıqdırlar. Amma Əllamə deyir, yox, insan fitri olaraq ictimai bir varlıqdır. Fərq nədir? O maddi düşünənlər deyir ki, məsələn, hər bir insanın həkimə ehtiyacı var, hər bir insanın müəllimə ehtiyacı var, hər bir insanın digər bir problemlərini həll etmək üçün mütəxəssislərə ehtiyacı var. Ona görə deyir, ictimai varlıqdır. O məcburdur, kiminləsə əlaqə saxlasın. O eləməz ki, cəmiyyətlə əlaqə saxlamasın. Çünki cəmiyyətin bəziləri həkimdir, bəziləri müəllimdir, bəziləri ustadır. Amma Allah buyurur, yox, belə deyil. İnsan fitri olaraq ictimai varlıqdır. İnsan tək yaşaya bilməz. Yəni, insanın ruhunun digər insana ehtiyacı vardır. İndi deyirlərə təcrid olub. Bəziləri, məsələn, bu sözlər çox işlənir cəmiyyətdə. Təcrid olub. Bu adam özünə qapalıb. Mənası nədir? Qapanıb özünə. Yəni, cəmiyyətdən uzaqlaşıb. Cəmiyyətdən uzaqlaşan insan xəstədir. Əgər bir insan öz ətrafındakıları ilə, yaxınları ilə, insanlarla əlaqə saxlaya bilmirsə, onların şad gününə şad, qəmli gününə qəmli ola bilmirsə, bu insan xəstədir, sağlam deyil. Mümkün deyil insan insanlardan, cəmiyyətdən təcrid oluna. Təcrid olan insan dəlidir, axırda intihar eləyəcək.
İnsan ictimai bir varlıqdır, fitri olaraq. Ona görə də görürsünüz, bizim Hüseyniyə ehtiyacımız var, məscidə ehtiyacımız var, yığıncaya ehtiyacımız var. İnsanlar qaçırlar, 5 nəfər olsun, otursun, bir yanında bir danışsın, o dərdin desin, bu da dərdin desin, öz fikrin bölürsün. Belədir, fitri olaraq biz belə yaranmışıq. Allah buyurur, namaz səni cəmiyyətdən uzaqlaşdırmasın, cəmiyyətə qaytarır səni. Ola bilər namazı sən düzgün anlamayasan, mən Allahla danışıram, istəyirəm o ruhu, istəklərimi, istəklərimi ki var, Allah onun təmin olunması üçün cəmiyyətlə də əlaqada olmağı bizdən tələb eləyir, sən onu namazla tam təmin etmək istəyəsən. Yox, elə deyil. Kərə insanlarla oturasan, durasan, ünsiyyət saxlayasan, məhəbbəti bölüşəsən, onlar da səninlə bölüşsünlər fikirlərini. Bütün bizim dinimizin hökmləri buna hesablanıb ki, cəmiyyəti birləşdirsin. Sənə deyir, namaz qıl. Deyir, iki nəfərsiz, biri qabaqda dursun, biri arxada. Evdəsiz, iki nəfərsiz. Biri qabaqda dursun, biri arxada. Həm istəyir birliyi yarada, həm də etibar yarada. Etibarlı cəmiyyət olsun. Biz burada oturmuşuq, birimizə iqtida eləyirik, etibarımız olmasa, burada oturmarıq ki, yığışmarıq ki. İki nəfərsiz, gedin yaxın, o yaxınlıqda məscid harada, gedin o məscidə. Yəni, iki nəfər orada. O iki nəfər də gəlsin. Olsun 5 nəfər, 10 nəfər cəmaat namazı qılın. Cəmliyə çağırır. Cəmaat namazı, yəni birlik. İndi də 6 kilometr ərazidə təqribən. Məscidlər hamısı bağlansın. Fərz eləyin, siz içəri şəhərdəsiniz. İçəri şəhərdə hər bir 50-60-100 metrədən bir məsciddir. Yəni, ata-babalarımız məscid əhli olublar. Quran əhli olublar. Mən bir dəfə o illərdə məni o baş müstəndi ki, dindirirdi. Deyirəm, biz öz babalarımızın yolundayıq. Azərbaycanı qaytar, gələcək İçəri şəhərə. Keçmişə qaytsa, gələcək İçəri şəhərə. İçəri şəhərin hər məhəlləsində bir məscid var. Biz məscid əhliyik, biz də məscid müdafiə eləyirik. Siz ya gəlməsiz, ya da dönməsiz. Ev yəsi büyük, ev yəsi bizik. Mən deyə bilərəm, sən harada oturasan, sən gəlməsən, ya da dönməsən ondan pis. Ev sahibi bizik. Biz deyirik, belə olmalıdır. Bu millətin əsl sahibləri məscid əhlləridir. Siz, baxın, mən Lənkərandan misal deyim, Ərdəbildə də belədir, digər şəhərlərimizdə də belədir. Böyük bazar məscidi var, kiçik bazar məscidi var. Niyə böyük bazar məscidi? Niyə kiçik bazar məscidi? Görürsünüz, indi burada cəmiyyət artıb, orada bir ticarət yaranır da, yavaş-yavaş orada. Çünki cəmiyyət buradan çıxır, 100, 200, 500 nəfər, biri də bir şey satmaq istəyir. Keçmişdə cəmaat məscidlərə gəlirdi, kütlə məsciddən çıxırdı. Ona görə də gəlib biri toyuğun satırdı, biri qatığın satırdı, biri südün satırdı. Belə-belə bazar yaranırdı. Bizi bu məmləkətin sahibi, biz ev yəsiyik. Sən kimsən mənə deyirsən, belə yox, belə olmalıdır. Sən qonaqsan, ya gəlməsən, ya da dönməsən. Odur, məscid birliyimizi, vəhdətimizi nümayiş etdirən bir məkandır. Həm siyasi birliyi var burada, həm ictimai birliyi var burada. Yəni, ictimai birliyi nədir? Qardaşım, biri ustadır, biri həkimdir, biri vəkildir, biri digər mütəxəssisdir. Bunlar tanış olurlar, birinə dəstək olurlar. Bir əsas da budur ki, mənəvi birliyimizi, bizim bir-birimizə ehtiyacımız var. Biz o zaman sağlam insan olarıq ki, bir-birimizə bağlanaq. O da Quran buyurur ki, əsil namaz qılanlar, o namaz qılanlardır ki, həm Allahla rabitədədir, Allahla danışır, həm də insanlarla əlaqədə və rabitədədir. İnsanları tək etmək olmaz. O filan kəs pisdir, bəhmən kəs pisdir, bəzilərin düşüncəsi bundan ibarətdir. Hər insanın səhvi var, xətası var.
Sən ki, kuruq yaradırsan özünə, dəstə yaradırsan, bu sənin zəifliyin əlamətidir. Sən elə bir qəlbə sahib olmalısan, elə düşüncəyə malik olmalısan ki, bütün insanlar orada öz qidasını tapa bilərlər. Sənin təsirin geniş olar onda. Sən onda cəmiyyətdə olarsan, cəmiyyət sənin ağışıva qayda bilər. Peyğəmbərimiz necə bu cəhalət içində yaşayan insanları hidayət edə bildi, onları ətrafına yığa bildi. Fəbima rəhmətin minəllahi lintə ləhum. Allahın rəhmətindəndir Peyğəmbər. Sən insanlarla mehribansan, yumuşaqsan. Vəlov kunta fazzan, ghalizal qalbilən fallu min havlik. Əgər sən köbud olsaydın, gəliz qəlbli olsaydın, ətrafından qaçardılar. O Peyğəmbərimiz belədirsə, biz də belə olmalıyıq. Qulu linnəsi husnən, insanlarla yaxşı davranın. Nə olsun bu xristiyandır, yahudidir, bütpərəstdir, ondan yaxşı davran. İslam ruhiyyəsi ilə, İslam əxlaqı ədəbi ilə. Bütpərəstdir, onun dayətində çalış. Hidayəti də elə burdan başlayır. Əvvəl yerin ona mehriban olasan, əxlaqla davranasan, mədəniyyətlə davranasan. Cəmiyyətə bizi Allah qaytarır. İndi şərtləri var. Nətər biz infaq etməliyik, ehsan etməliyik, ixlas olmalıdır. Bunlar öz yerində. Mən istəyirəm bir neçə ictimai bir nümunələrinə işarə edeyim imamlarımızın həyatından. Əvvəla İnsanlara kömək eləyəndə, insanlarla ünsiyyət saxlayanda, dəstək olanda insanlara maksimum çalışmaq lazımdır ki, onların şəxsiyyətini qoruyasan. İnsanların abrını aparmaq olmaz. Bu məsələlərdən, mühüm məqamlardan biri də budur. Əvvəla şeytan istəmir, qoymaz səni kömək eləyəsən, dayaq durasan. İndi ki, dayaq durdun, dayaq durmaq istəyirsən, şeytan başqa bir səmtdən sənə yaxınlaşacaq. Deyəcək, o qarşı tərəfin abrını apar. Qarşı tərəfi kiçilt. Özvə, böyük bax. Sən böyüksən, sən beləsən, sən eləsən. İmam Həsən ağanın evinə biri gəldi. Dedi, ləm yəbqəli şeyun yuba'a bidərhəmin. Dedi, ağacan, mən çox iffətli adamam. Çox izzətli bir adamam. Amma elə bir şeyim qalmayıb ki, dayı satım. Heç nəyim yoxdur. Yəkfikə mənzaru haləti ən muxbiri. Mənim özümə baxsan, bir sifətimə, bir geyimə ki, zahirimə baxsan, başa düşərsən ki, vəziyyətim çox ağırdır. İllə bəqaya ma'u vəcihi. Bir dənə suyumun üzü qalıb. Bizdə abır deyirlər, abrudur, abru, yəni üzün suyu. Deyir, heç nəyim yoxdur, ağa. Bir dənə üzümün suyu qalıb. Onu da sənin qapıva gəlmişəm. Bilirəm ki, elə bir kişinin qapısına gəlmişəm ki, o üzümün suyunu tökməz. Də təsəvvür elə də sən İmam Həsənə bunu deyirsən. Sən Əhl-i Beyt evinə gəlibsən, bu sözü deyirsən. Ravi deyir ki, İmam deyir, çox təsirləndi, dedi, xudil qəlil, bu verdiyim sənə azdır, bunu tut. Və kun li ənəkə ləm təbi məsuntəhu və ki ənənə ləm təşri. Sən bunu tut, sən heç nəyi satmadın, mən də sənə heç nəyi vermədim. Bu sənin özünündür. İmam Əli əleyhissalamdan biri, bir şey istədi, ağa dedi, demə, yaz ki, inan. Yerdə yaz ki, inan, nə istəyirsən. Əbu Cəfəri Xəsəmi deyir ki, İmam Sadiq ağa birinə kömək eləyirdi. Həmişə bir kisə pul verirdi, mən aparıb ona verirdim. Mənə deyirdi ki, demə bunu kim verir. Mən də həmişə ona verirdim. O da mənə deyirdi ki, bu İmam Sadiq nətər ağadır ki, bizə bir dəfə kömək eləmir.
Allah bu şəxsin atasına rəhmət eləsin ki, bizə kömək eləyir. Mən deyir, hər dəfə gəldim, ağa, bu belə deyir axı. Deyib, yoxdur, o belə deyilədir. O elə bilməsin. Bu ruhiyyə ilə İslamı sağlayıblar. Bu mədəniyyətlə, bu İslam dünyaya səs salıb. Riya ilə, nə bilim, qarşı tərəfin şəxsiyyətini alçaltmaqla, bunlarla heç nə olmaz. Əbu Həmzə Sumali haqqında eşitməmiş olmazsınız. Əbu Həmzə Sumali o şəxsdir ki, imam ona duanı öyrətdi, o məşhur duanı. Biz Ramazan ayında oxuyuruq onu. Çox dərin məzmunlu bir duadır. Deyir ki, İmam Səccad ağa gecə deyir, qaranlıqda çıxırdı, kasıbların evinə gedib onlara pay verirdi. Salvat çikir edir Peyğəmbər və Ali Peyğəmbər. Deyir, soruşdum ki, ağa, bəs niyə gecə eləyirsən bunu? Deyir, eşitməyibsən ki, Peyğəmbərimiz buyurdu, Allahın qəzəb odunu yalnız gizlində verilən sədəqə söndürər. Bu, Əhl-i Beytin həyat tərzi idi. İnsanlarla əlaqə saxlamaq, insanların dayağında durmaq, özü də hansı şəkildə elə bir formada ki, qarşı tərəfin şəxsiyyətinə aşağılıq gətirməsin və cəmiyyətdə o insanın abrı lazımı qədər qorunsun. Necə lazımdırsa abrı qorunsun. Bu mühüm məsələdir. Birincisi, Allahla əlaqədə olan, rabitədə olan, əsl namaz qılan şəxs cəmiyyətlə əlaqəsini kəsməz. Ünsiyyət saxlayar. İkinci məsələ budur ki, bu insan gərək cəmiyyətin imkansız, məhrum təbəqələrin yanında olsun. Ayədə dedi, lissaili vəl məhrum. Sail budur ki, yəni, məcbur olur, deyir ki, mənə kömək elə. Allah buyurur, əsl möminin, əsl namaz qılanların onlar üçün payı var, nəinki onlar üçün. Heç bu dilinə gətirmir. Bildisə, bunun ehtiyacı var, imkanı var, o gedib onun problemini həll eləyər. Ona dəstək olar. Söhbət təkcə maddiyyatdan gedmir. Bəlkə bəzi yerdə bir söz deməlisən. Allah Quranda deyir ki: "Bəlla tukrimun al-yetim və la tahadun ala ta'amil miskin." Bunlar yetimi əzizləmirlər. Yetimi əzizləmək lazımdır. Bəzən əzizləmək yoxundur heç nə. Əzizləməlisən. Deyir: "Yoxundur. Və la tahadun ala ta'amil miskin." Dilin də yoxdur. Niyə təşviq etmirsən? Təşviq eləyə bilərsən. Allah deyir, əzizləməlisən, təşviq etməlisən, mənəvi dəstək verməlisən, maddi dəstəyə imkanın yoxdur. Heç olmasa bunu elə gələn. Allah bizi həqiqi, səmimi bəndələrindən və namaz qılanlarından qərar versin inşallah. Deməli, bizim sözümüzün, söhbətimizin məğzi mahiyyəti bundan ibarətdir ki, əsl namaz qılan həm namazını vaxtında qılar, həm də insanlarla ünsiyyətdə olar, insanlardan əlaqəsini kəsməz. Filan kəsin evinə getmirəm, filan kəsindən danışmıram, filan kəsindən sanlaşmıram. Bunlar səhvdir. O səhvdir, sən düz ol. Peyğəmbər cəmiyyətin bütün təbəqələrini əzləyirdi. Hətta düşmən görürdü Peyğəmbəri. Qarşı tərəf mübarizə aparırdı. Peyğəmbər əxlaqından, ədəbi ilə ondan davranırdı. Bəli, indi Peyğəmbərə Allah təala bəzən deyir ki, bəziləri var da, vaqlullah aleyhim. Ona qarşı daha sərt olmaz. Bəzi məsələlər də var, daha bir dəfə deyirlər, iki dəfə deyirlər, 10 dəfə deyirlər. Da orada gələ biraz sərt olasan. Amma o sərtliyin kökündə də, təməlində də məhəbbət, sevgi durur. Sən uşağı bir var vırırsan, tərbiyə etməkdən ötürü, bir də vurursan ölümə. Ölümcül vurursan onu. Bu normal bir şey deyil. Sən uşağı vurasan, məsələn, o bərk onu incidəsən. Bir də var ki, yox, sadəcə olaraq bir təsir eləyirsən ki, qoy yüngülvari, qoy bilsin, anlasın, amma kökündə məhəbbət durur, orada nifrət durmur. Peyğəmbərimiz də cəmiyyətin o napak və hətta münafiq təbəqəsinə, Quran deyir ki, münafiq təbəqəsi idi,
O münafık təbəqəsinə qarşı mehriban idi. Münafık təbəqəsindən düzəlməyən, islah olmayan insanlara qarşıdır. Ya eyyuhən nəbi, cahidul kuffar vəl münafiqinə vəğlud aleyhim. Kafirlərlə, münafiqlərlə döyüş, vəğlud aleyhim. Təkcə döyüşmək yox, onlara qarşı sərt ol yana. Bu, bunun kökündə də məhəbbət dururdu. İndi mən uzun uzadı danışmaq istəmirəm. Digər ayələrdə var ki, Peyğəmbər bərk narahat idi insanların azğınlığını və zəlalətini görürdü. Namaz qılan insan, əsl namaz qılan insan cəmiyyətlə münasibətdə, rabitədə olar. İstər maddi dəstək olsun, maddi əlindən gəlsə maddi dəstək verər, maddi dəstək gəlməsə mənəvi dəstəyini onlardan əsirgəməz.